Ermənistanın sabiq müdafiə naziri Arşak Karapetyan 2021-ci ildə baş verən toqquşmalara görə məsuliyyət daşıdığını dolayısı yolundan etiraf edib. RTV Axaraz istinadən xəbər verir ki, bu barədə Karapetyan sosial şəbəkə hesabında yazıb. O bildirib ki, Azərbaycan ordusuna atəş açmaq əmrini verdiyini təsdiqləyib. Bəli, sərhədi qanunsuz pozan düşmənə atəş açmaq əmri vermişəm. Bəs bu əmr olmasaydı, əskərim necə qoruna bilərdi? O iddia edib ki, sərəncamı Paşinyanın xoşuna gəlməyib və onu dərhal vəzifədən azad edib. Xatırladaq ki, Karapetyanın çox böyük ehtimalla 13 noyabr 2021-ci ildə Qarabağdakı separatçı terrorçu törtöküntülərinin Azərbaycan əskərinə qarşı təxribatı ilə başlayan, daha sonra isə Ermənistan ordusunun sərhəddə ordumuza qarşı atəş açması ilə davam edən toqquşmanı nəzərdə tutur. Belə ki, separatçı terrorçulara yardım üçün sərhəddə atəşkəsi pozmağa başlayan Ermənistan ordusuna 15-16 noyabrda ağır zərbə vurulmuş və düşmən susmağa məcbur edilmişdi. Məhz həmin gündə Karapetyan vəzifəsindən azad olunmuşdu.